Məndə sığar iki cahan, mən bu cahana sığmazam. Söyləyən böyük Rufi şair Nəsiminin müdrik, qətiyyətli obrazını. 40 gün kölə kimi ömür sürməkdənsə, bir gün azad yaşamağa üstün tutan Xürrəmlər hərəkatının rəhbəri Babəkin çılğın, üsyankar portretini. Oğuz qəhrəmanlarından Beyrəyin əsirlikdə məşəqqələri sinə gəlmək bacarığını, dözümlülüyünü, inamını, psixoloji təbəddüdlərini böyük ustalıqla yaradan, yüzlərlə rola ekran həyatı bəxş edən Rasim Balayev, Azərbaycan kinosunun sönməyən ulduzu, müqtədir sənət möcüzəsidir. Görkəmli aktyor, xalq artisti, Azərbaycan Dövlət Mükafatı laureatı Rasim Əhmədoğlu Balayev 1948-ci il avqust ayının 8-də Ağsu rayonunda anadan olub. 8 uşaqlı ailənin ilk övladı olan Rasim Balayevin uşaqlığı çox qayğısız keçir. Atası məsul vəzifələrdə işlədiyindən heç vədə sıxıntı görmür. 1965-ci ildə Ağsu'da orta məktəbi bitirdikdən sonra böyük sənətkarımız Səməndər Rızayev onda aktyorluq peşəsinə dərin maraq oyadıb. Qəlbində illərlə gəzdirdiyi arzusunu qanadlandırıb. Rasim Balayev bir çox gənc kimi Bakıya xəyallarının ardınca gedərək teatr institutuna daxil olub. Mehdi Məmmədov, Müxlis Cənizadə, Rıza Təhmasib, Ələmdər Quluzadə və başqa görkəmli sənətkarlarımızdan aktyorluq peşəsinin sirlərini bu çətin və şərəfli sənətin incəliklərini öyrənir. 3-cü kursda oxuyarkən Rasim Balayevə böyük dramaturgumuz İlyas Əfəndiyevin Sən Həmişə Mənimləsən pyesində Həsənzadə rolu həvalə olundu. Gənc olmasına baxmayaraq o, müəssisə rəhbəri Həsənzadə rolunun bütün məziyyətlərini tamaşaçılara çatdıra bildi. Ardınca institut səhnəsində Şillerin Qaçaqlar əsərində Karl Moor, Cəfər Cəbbarlının Almaz pyesində Hacı Əhməd, Hüseyin Cavidin Azər poemasında Şeyx rollarını oynadı. Elə İncəsənət İnstitutunun 3-cü kursunda oxuduğu zaman Rasim Balayev Ağsuya ailəsinin yanına gəlir. Burada bir dostu ilə birlikdə sözləri düz gəlmədiyi adamla dalaşırlar. Bu hadisəyə görə Rasim Balayev 100 gün inzibati həbsdə olur. Aktyor müsahibələrinin birində bu haqda belə deyir. 100 gün gənc həbsxanasında yatdım. Həmin 100 gün mənə bütöv bir həyat dərsi oldu. Həbsxanada yatdığı üçün semestr imtihanlarında iştirak edə bilməyən Rasim Balayev yalnız dostlarının institut rektorundan xahişindən sonra yenidən kursa bərpa edilir. Azərbaycan Dövlət İncəsənət İnstitutunu 1969-cu ildə bitirdikdən sonra Azərbaycan Dram Teatrına iş üçün müraciət edir. Amma yer olmadığından onu qəbul etmirlər və Rasim Balayev tədris teatrında işə başlar. 22 yaşında öz əmisi qızı Sevil xanım ilə ailə həyatı qurur. Bakıda kirayədə qalsalar belə, Rasim Balayevin atası onlara əziyyət çəkməyə qoymurdu. Ancaq günlərin biri sanki çarxı fələk dönür. Gənc aktyorun atası Qafil rəhmətə gedir. Eyni zamanda maddi vəziyyətindəki sıxıntıları, dəvət aldığı sınaq çəkilişlərinin uğursuz nəticələnməsi və təsdiq olduğu rolların əlinin alınması kimi bir-birinin ardıca aldığı bu zərbələr Rasim Balayevin əsəblərini pozur və aktyor ciddi əsəb sarsıntısı keçirir. 1972-ci ildə xəstəxanaya düşür. Bu zaman artıq ikinci oğlu dünyaya gələn aktyor xəstəxanadan xəbər göndərir ki, oğluma Asim adını qoyun. Ölsəm, yalnız R hərfini adının qarşısına artırarsınız. Nəsimi filmini çəkməyə hazırlaşan Həsən Seyidbəyli və İsa Hüseynov Nəsimin rolunu aktyor axtararkən gənc, ucaboy Rasim Balayevi xatırlarlar. Həsən Seyidbəyli tapşırır ki, Rasim Balayevə ssenari verilsin və o sınağa gəlsin. Xəstəxanada olan aktyor ona təqdim edilən ssenarini oxumadan qaytarır və mənim ömrümə az qalıb, sizi naümid etməyim, deyir. Həsən Seyidbəlinin xahişindən sonra aktyor yenidən müayinədən keçirilir və Mərdəkana, əsəb dispanserinə göndərilir. Rasim Balayev həm orada müalicə alır, həm də Nəsimin məşqlərinə başlayır. 1973-cü ildə
Nəsimir oğluna təsdiqləndiyini eşidəndə sevincindən ağlayan Rasim Balayev eyni zamanda düşdüyü ağır depresiyadan da çıxır. Kino sənətimiz, kino tariximiz yaşadıqca Rasim Balayev adı, imzası, şöhrəti, məktəbi yaşayacaqdır. Onun uca boyu, gözəl qədqaməti, sirayət edici baxışları, cazibədar səsi, təbəssümlü çöhrəsi həmişə insanlarda ümid yaradır, sabaha inan bəxş edir. Milli kino tariximizin Rasim Balayev ucalığı zirvəsi var. Zaman zaman bu zirvəyə, ucalığa, ülviyyətə yol olan aktor alpinistlərimiz çox olacaq. Bu zirvəni o sənətkarlar fəth etməyə qadir olacaq ki, onlarda istedadla zəhmət qoşa qanad kimi bir ürəkdə birləşsin.